إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Sual verilir ki, mən boşanmışam, yenidən evlənmək vacib olur mu mənə? Əlbəttə ki, yəni evlənmək insanın dininin qorunması üçün olduqca mühümdür. Yəni vacib də ola bilər insanın halına görə. Əgər insan günaha düşmə ehtimalı varsa, artıq ona vacib olur. Yox, əgər bu ehtimal yoxdursa, onda onun evlənməsi ən azı, yəni müstəhəbdir. Və eyni zamanda da, yəni dininin qorunması üçün evlənmədən insan dinini qorunması mümkün deyildir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mən razaqahullahu zəvcətən salihətən فَقَدْ أَعَانَهُ عَلَى نِصْفِ دِينِ Allah Teala bir kimsəyə salih zövcə nəsib edərsə, dininin yarısına ona yardım etmişdir. Elə bil ki, insan artıq evlənməklə dininin yarısını qorumuş olur və yerdə qalır ikinci yarısı və buyurur ki, Allah Rasulü sallallahu aleyhi və sələm فَلْيَتَّقِ اللَّهَ فِي نِصْفِ الْبَاقِ İkinci yarısı haqqında da Allahdan qorxsun.